Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Aygün Ümbətova 22 avqust 1975-ci ildə Bakıda anadan olub. Sfera az xəbər verir ki, Aygün bəylər əvvəlcə Səttar Bəhluzadə adına Mədəniyyət Sarayının musiqi məktəbində nağara çalmağı öyrənib. 1988-ci ildə yaradılan Azərbaycan Dövlət Uşaq Filarmoniyası elə həmən ildə istedadlı uşaqların müsabiqə yolu ilə filarmoniyaya qəbulunu keçirir və 13 yaşlı Aygün filarmoniyaya qəbul edilir. Peşəkar səhnəyə ilk gəlişi də elə bu dövrə təsadüf edir. Filarmoniyanın uşaq musiqi kollektivləri ilə böyük səhnələrdə peşəkar çıxışlar, xarici ölkələrə, müxtəlif şəhərlərə qastrol səfərləri başlayır. 26 dekabr 2023-cü ildə Heydər Əliyev Sarayında Yaxşı ki varsan adlı konsert verir. Əslində bu konsert bir neçə il öncə baş tutmalı idi. Hətta o 2015-ci ildə öz solo konsertini təşkil etmək üçün evini girov belə qoymuşdu. Lakin konsert günəşli yatağında baş verən faciə ilə üst-üstə düşdüyünə görə baş tutmamış, nəticədə Aygün bəylər həmin məbləği itirmişdi. İfaçı bu hadisədən sonra yaşadığı çətinliklərin onun səhhətinə mənfi təsir etdiyini gizlətmirdi. Allah rəhmət eləsin.